mətinlə, bax belə, çıxışlar edin burada. Qoy düşmənin bağırı çatlasın. Qoy düşmən görsün ki, 5 bizdən, əgər şəhid olarıqsa, 5000 şəhid olmağa qalxar, hazırlaşar. Allah sizləri var eləsin və hamı öz yerini tutun. İlk sözü də mən istəyərdim ki, Hikmət müəllim. Hikmət müəllim. Qardaşlar da yaxınlaşın. Təşəbbüsü ilə. Hikmət müəllim, yaxın gəlin. Yaxın gəlin, çox xahiş edirəm. Hikmət müəllimin əl üzəridir. Hər iki qardaşın təşəbbüsü ilə və bütün qardaşların, bütün bacıların dəstəyi ilə bu iki qardaşı dəstəkləyiblər, sağ olun, var olun deyirəm. Və ilk sözü sizdən eşidək, gələn qonaqlar sizin dəvətinizdən gəlib, sonra çıxışlara edək. Gəlin qonaqlar salamlayıram. Gəlin qonaqlar salamlayıram. Bu kənd əhlini, bütün şəhid analarına, şəhid atalarına hoş gəlmişsiniz deyirəm. Bizim Həyəcandan mı? Mənim qardaşım mənim əl işimdən fəxr edirdi o vaxtı. İndi də danışırdılar ki, ruhlar öldür. İnsan cismən göstədə ruh yaşayır. Mən də fikirləşdim ki, bir öz əl işimi göstərim qardaşımın şəklinin önündə. Deyim ki, qardaşım, ruhun şad olsun. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Sağ olun. Əziz kənd cəmaatı, hamınız xoş gəlmişsiniz. Bugünkü gün bizim üçün həm kədərli gündür, həm sevinçli gündür. Bu günləri qardaşım Səməndərin adına yığışmışıq, mübarizlə bir yerdə. Sevinçliyik ona görə ki, bunlar vətən uğrunda şəhid olublar. Amma bu günləri Ali Başkomandan İlham Əliyev cənablarının rəhbərliyi ilə Qarabağ torpağı işğaldan azad olunmuşdur. Bunların da, Səməndərin də mübarizin ruhu şaddır bugün. Allah hər ikisinə rəhmət eləsin. Bütün şəhidlərə, hamısına rəhmət eləsin, qazilərə can sağlığı. Bir daha gəldiyinizə görə sizə minnətdarlığımı bildirirəm. Təşəkkürümüzü bildiririk. Allah yəqin ki, mən bağışlayaq. Birinci, anaların bir ürək sözlərini eşidək, ondan sonra şəhid atalarını dinləyəcəyik. İlk öncə istəyərdim ki, bax bu bizim Ağbisək anamız bir kəlmə desin, sonra onun övladının adına bu tədbirə gələn digər şəhid analarının ürək sözlərini eşidəcəyik. Buyur anam. Yaxın değil, sən dəymə, sən dəymə. Prinsesimizi Allah değmesin doğrusu. Şehitlerimize rahmet eylesin. Analara sabır versin. Gazilerimizi can sağlığı ağzına gelsin. Öyle değil mi? Allah size değmesin. Allah size değmesin. Sağ olun. Allah size değmesin. Sağ olun. Şəhid Həziyev Xəyal Feyruz oğlunun anası Məlahət ana buyursun. Mən də Həziyev Şəhid Xəyalın anasıyam. Bugün də yığılmışıq biz bu iki şəhidimizin tədbirinə. Allah onlara rəhmət eləsin, bütün şəhidlərimizə, yerlərinin nurla olsun. Onlar cənnətdədirlər. Anaya səbir versin, bacısına, qardaşına səbir versin. Allah qazilərimizə can sağlığı versin. O qazilərimizə ki, bizim o qazilərdə bizim şəhid balalarımızın şahidləridir. Yanında olan qəhrəmanlıq süzətlərin gəlib danışandılar, gözləri ilə görəndilər. Allah bayrağımızı həmişə yüksəklikdə eləsin, xalqımın bayrağını, millətimiz sağ eləsin, prezidentimizin canı sağ eləsin, səbir versin bütün şəhid atalara.
analara bugünden sonra pis gün göstermesin. Sağlam can arzuluyorum şehit atalarının analarına. Amin. Şehit Mehmetov Mehmet anası Gülmira ana. Buyursun. Salam, hər vaxtınız xeyir olsun. Mən də qürur yerim, baş tacım olan Məmmədov Məhəmmədin anasıyam. Bugün biz bura iki qəhrəman balanın işığına gəlmişik. Allah onlara rəhmət eləsin. Onların yeri doğrudan da cənnətdir. Bu sözdə deyilirdi. Mən elə bilirdim sözdə, amma doğrudan da mənim balamın timsalında olan bütün şəhidlərin yeri cənnətdir. Allah onlara rəhmət eləsin. Yaxınlarına səbri versin. Qazilərimizə can sağlığı versin. Bir də sizdən hər zaman, həmişə bir söz deyirəm, şəhidlərimizi unutmayın. Heç bir zaman. Allah hamımızdan razı olsun. Çox sağ olun. Bəli. Şəhid olanda ölmür. Şəhid unudulandan ölür. Şəhid bacıları iştirak edir. Xahiş edirəm, hər kəs öz şəhidin adını çəksin, öz adını çəksin. Buyurun. Məmmədov Səməndərin bacısı Solmaz Məmmədov. Ver öbür bacını. Allah onun da arzusuydu yəqin ki, qara torpaqlar azad olunsun, bu torpaqları azad görsün. Allah qismət eləməsə də ruhları bugün şaddır. Bütün şəhidlərin qarşısında baş əyirəm. Bütün Allah ordumuzu qorusun. Allah qazilərimizə can sağlığı versin. Ali Başkomandanımız Allah qorusun. Onun sayəsində bu torpaqlarımız azad oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün şəhid analarının qarşısında baş əyirəm. Öz anam timsalında bütün analara Allah'tan səbir diləyirəm. Allah hamısına rəhmət eləsin. Amin. Mən Kərimov Mübariz, Kərimov Mübariz, Batsiyam. Allah bütün şəhidlərə rəhmət eləsin. Nə bilim, biraz bizim dərdimiz ağırdı. Bizimki itikindi, yeri yurdu yox. Hələ də gözümüz yollardadır. Bura yığışan bütün qonaqları salamlayıram, deyirəm. Bugün, bizim bu günümüzdə siz çox sağ olun, əziyyət çəkib gəlmişsiniz. Sizə minnətdarlığımızı bildiririk. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah bütün qazilərin canını sağ eləsin. Şəhidimizin xalası. Buyursun. Şəhidlərə rəhmət eləsin. Mən Səməndarım, Məmmədov Səməndarın xalasıyam. Allah bütün analara səbir versin. Bütün şəhid anaların qarşısında baş verir. Təşəkkürümüzü bildiririk. Bəlkə bax bu qəhrəmanlar, bax belə bir qəhrəman olanlar böyüdən bu qəhrəman anaları, bacılar bir ürəkdən almışlar, xahiş edirəm. Təşəkkürümüzü bildiririk.